Hello əzizlərim, necəsiz? Bugün belə bir məsələyə toxunmaq istəyirəm. Deyəcəksiniz, bəlkə mənim qayıtsuna açılarım var. Xeyr. Məni son vaxtlar kimsə izləyir. Tək olanda da izləyir, Səlimlə olanda da izləyir. Axırıncı iki əhvalatı danışım. Ayrı-ayrı adamlarda. Amma çox naşı şpionlardı. Çox naşı dedektivlərdi, dərhal bilirəm. Deməli, avtobusdaydım. İlk baxışdan deyərsiniz ki, gözəl qadınsan, bəlkə dalınca düşüb, arxanca düşüb. Bir 35-40 yaşlarında bir kişi idi, amma hiss olunurdu ki, bir var qadının arxasınca düşüb izləyirlər. O heç tanış olmaq filan məqsədlə. Bir də var ki, elə bil ki, guya da izləyir, amma belə dönür, baxır. Gördü artıq mən hiss elədim. Müəyyən hissədən sonra düşdü, getdi. Yenə də dedim ki, yəqin mənə elə gəlibdir. Dünənləri oturmuşuq. Zeydlə üzbəüz astanovkada dayanacaqda Səlimlə. Qabağımızda bir maşın var. İlk baxışdan deyərsiniz ki, xarici maşında insan oturub şoferi də, yəni sürücü hissəsində. Şoferi deyəndə ki, özün maşın olar çox. Mən ki, belə özü üçün niyə telefonu götürmüşəm, o bir telefonu, yəni izah edim. Oturub belə-belə yazar. Sürücüdür. Amma bu dönüb biz tərəfə. Yenə də belə dönsək, belə yazsa, Krisə gətsin, dönüb belə yazsa, belə. Belə də bilər. Bu sanki, baxın, özünü hiss elədi ki, biz onu gördük, mən onu gördüm Səlim heç. Belə-belə yazar da, bu hiss olunur ki, belə bizi çəkməyə çalışır. Nəhəmi çəkirdi. O zaman mahnı yadıma düşdü. Şəklimi çəkə-çəkə hərdən, gözlərini çəkə-çəkə məndən, qəlbim yanır. Çəkə-çəkə-çəkə-çəkə səndən, çəkə-çəkə-çəkə-çəkə səndən. Bunu bizim gözəl sənətçimiz Aygün Kazımova oxuyur. Onun repertuarından da buradan Aygün Kazımova bəlkə məni izləmir və tanımır, amma təsadüfən izlərsə ona salamlarım və məhəbbətim, sevgim, hörmətim. O, bu mahnını Səlim də uşaq vaxtı çox sevirdi. Səlim mənim övladımın adıdır, əqli əngəlidir. Bir 20-25 ilin mahnısıdır, hətta 25 ilə yaxın olar orta hesabına. Amma mahnını məni izləyən dedektivlər üçün, naşı dedektivlər üçün və onu tutan şəxs üçün oxuyuram. Şəklimi çəkə-çəkə hərdən, gözlərini çəkə-çəkə məndən, qəlbin yanır, çəkə-çəkə-çəkə-çəkə məndən, çəkə-çəkə-çəkə-çəkə məndən. Olmasın. Əslində mən təqribən bilirəm söhbət nə yerdədir. Amma heç olmasa naşı dedektiv tutmadan. Bəlkə də mən dediyim adam və yaxud adamlar deyil, mən iki nəfərdən şübhələnirəm. Amma neyse. Bir də ki, məşhur oldum belə də izləyəcəklər də. Deyəcəksiniz ki, burada birində 1000 kadı, birində 1000 kadı, burada 11 kanı bağlamışdı. YouTube-da 3 idi, əvvəl bağlananda 5-di. Instagram birində 200 neçə nəfərdə, birində 105 kadı. Yəni məndən də məşhurlar var, amma özümə görə mən də məşhuram. Deyər, məşhur oldun belədir, gözəl oldun belədir. Amma yenə də. Niyə naşı dedektivlər izləyir, hə? Şəklimi çəkə-çəkə hərdən, gözlərini çəkə-çəkə məndən, qəlbin yanır, çəkə-çəkə-çəkə-çəkə məndən, çəkə-çəkə-çəkə-çəkə məndən. Hər gün Kazımova bağışlasın, bir qədər mahnının sözlərinin ahırını, sonunu dəyişdirdim. Sizləri sevirəm. O izləyən dəfə profillardan izləyirsə, bilsin ki, xəbərim var. Busako sijo, daliko blizu. Haberin var mı? Neyse, benden bu kadar. Her zaman pozitif olun. Hatta belə hoşa gelmez hadiselerde de belə pozitif olun. Fake profillardan izleyirsiniz sen. Ay, beni izleyen. Bil ki haberim var. Aziz izleyiciler, sizler de seviyorum. Hoşça kalın. Meşhur oldum belə de. Gezel oldum belə de. Ah, tırnak arası sevenlerim de çoktu. Reytingim yüksekti. Mən real həyatdan danışıram. Ha, biləsiz.